Azərbaycanın Türkiyədəki səfirliyinin təşkilatçılığı ilə Milli Məclisin deputatı, xalq yazıçısı Elmira Akundovanın ümumili lider Heydər Əliyevin həyat və fəaliyyəti haqqında türk dilində nəşr olunmuş Heydər Əliyev Şəxsiyyət və Zaman, Heydər Əliyev Kremldə 5 il və Heydər Əliyev Qayıdış 3 cildliyinin Ankarada təqdimatı keçirilib. Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim ümumili lider Heydər Əliyevin zəngin və mənalı həyat yolunu əks etdirən nəşrlərin əhəmiyyətindən danışıb. Səfir əminliklə qeyd edib ki, bu kitablar qardaş Türkiyədə geniş oxucu kütləsi tərəfindən seviləcək. Ümumili lider Heydər Əliyevin şəxsiyyətinin ucalığı, Azərbaycan xalqı qarşısındakı xilaskar missiyası, həyata keçirdiyi layihələrin təkcə Azərbaycan və Türkiyə üçün deyil, Avrasiyanı əhatə edən böyük bir coğrafiyada ölkələrin inkişafına və xalqların rifahına göstərdiyi təsir barədə ətraflı məlumat verən Azərbaycan prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov vurğulayıb ki, təqdim olunan 3 cildlik ulu öndərimizin zəngin həyat və fəaliyyətini əks etdirən ən dəyərli nəşrlərdəndir. Təqdim olunan əsərlərin xarici dillərə tərcüməsi tarixi əhəmiyyət daşıyır. 3 cildliyin Türkiyə oxucularına çatdırılmasının ən böyük önəmi budur ki, Heydər Əliyev Azərbaycanda olduğu qədər də qardaş ölkədə sevilir və məhəbbətlə yad olunur. Digər çıxış edənlər təqdim olunan kitabların Türkiyədə böyük oxucu rəğbəti qazanacağını vurğulayıblar. Əsərlərinin yüksək səviyyədə təqdimatına görə təşkilatçılara və iştirakçılara minnətdarlığını bildirən Milli Məclisin deputatı, xalq yazıçısı Elmira Axundova ulu öndər Heydər Əliyev ilə bağlı xatirələrini bölüşüb. Sevda Cəfərova, Sabir Şaxtaxtı, Hümbət Məmmədov, Azərtac, Ankara.